Seçkilərə az müddət qaldığı bir vaxtda namizədlər, necə deyərlər, əməlli başlı əl-ayağa düşüblər. Mandat uğrunda mübarizə o qədər güclü gedir ki, hətta namizədlər qayda qanunu belə unudublar. Kanalımıza Şirvandan daxil olan video materialda iddia olunur ki, 46 saylı seçki dairəsindən namizəd olan Yusifov İltizam Bayramlı qəsəbəsində artıq işlərə başlayıb. Qanunvericiliyə zidd olsa da namizəd qəsəbə yollarına, uşaq bağçasının həyətinə maşınlarla qum tökdürür. Yaxşı yanaşmadır. Bu qum görünür deputat kreslosuna gedən yolu da hamarlaşdırır. İllərdir problem içində yaşayan Şirvanlıların səsini qazanmaq üçün gözəl fürsətdir deyə iddiada bildirilir. Uşaq işləmir düz. Balaca uşaq. Balaca yox. Balaca uşağa iş işləmir. Hökumət iş versin, gələncək götürüblər elə vermirlər. Düzdür. Allah canına sağlar etsin. Yəni vəzifəyə girmək asandır, amma cəmaata da xidmət etmək lazımdır. İş görür, demirəm, şükür də öyle. Hamımız işləyir, çox şükür Allahıma. Bursa çatışmayan cəhətlər də çoxdur. Allah onda hamına sünnət çatdırsın. Gənc uşağa. Biz bilmirik. İntizam müəllim gətizdirir, bilirəm. Sağ olsun deyə intizam müəllim gətizdirir. Məncə şəbəkənin içi prezidenti də. Yaxşı da insandılar. Yəni o demir ki, sən mənə səs verirəm. O Allah rızasını eləyir də. Qəsəbədə gecən söz-söhbətə görə isə millətə vəkillik etmək istəyən İltizam Yusifov yuxarılarında yolunu hamarlaşdırmağa cəhd edib və deyəsən alınıb da. Onun sədası isə qutu açılandan sonra məlum olacaq. Bu iddianı da kənd sakinləri öz aralarında danışırlar. Qayıdaq mövzumuza. Daxil olan videodakı iddialarla bağlı namizədlə əlaqə saxlamağa çalışdıq. Özünü Yusifovun vəkili kimi təqdim edən Talih Məmmədov bildirdi ki, Nurəhməd Məmmədov adlı şəxs qəsəbədə iş gördürür. Yəni, İltizam müəllimin küçələrə qum tökdürməsi xəbəri əsassızdır. Qeyd edək ki, Nurəhməd Məmmədov deputatlığa namizədin bacısı oğludur. Görünür, bacı oğlu da dayısının deputatlığa gedən yolunu elə bu yolla da tezləşdirmək istəyir. Talih Məmmədovdur. İltizam müəllimin deməli səlahiyyətli nümayəndəsidir. Bu da ora daxil olub ki, məlumat sizə ki, görə o Bayramlı qəsəbəsində nəsə iş görülüb. Biz onu dəqiqləşdirdik. Yəni olsaydı ən azından mən bilərdim. Yox, yəni orada bəli. Onu bəli. Səbəb nədir? Biz o mərkəzlə Orinla da danışdıq. Biz onları da zəng elədik. Yəni Məmməd orada Nurəhməd Qəhrəmanoğlu var. O müəllimin qohumlarındandır. Yəni o onu həll etdirdi. Nə üçün hələ onu zəng elədi? Gidib biz gedə həmişə o işi görürük. Valla bir şey daxil olub, yəni biz onu etməmişik. Orada yəni, çəklişdə, belə deyək, çəklişdir və çəklişdə xanım var orada, müsahibə verir ki, deməli, intizam müəllim, yəni qum tökdürüb, sonra bağçanın həyətinə sağ olsun, Allah kömək olsun ki, qum tökdürüb ora. Bunun bacısı oğludur həmən, Məmmədov Nurəhməd Qəhrəmanov. Bu yəqin ki, ən çox o nəsildə bunu tanıyırlar, yəni bu onların böyükləridir. Yəni o baxımdan yəqin ki, bunu tanıyanlar deyib onun adını çəkib, ola bilsin bir neçəsi onu da deyib, yəni belə yanlışlıq olub orada. Valla elə də demək olar, amma heç verilməsə o fragment, o nəyə ehtiyac var ki, nə mənadı kəsbirir. Bir də bir şey yaxşı olar, dövdü münasibət deyib ki, o verilməsə yaxşıdır, nəyə lazımdır. Məsələn, yəni mahiyyəti yoxdur, o belə dedi, bu da təksib elədi belə, nə əhəmiyyət daşıyır. Yəni o vermək lazım deyil valla, Allah diyor. Qəsəbə sakinləri də danışdı, qarşı tərəf də mövqe bildirdi. Biz də üzərimizə düşən vəzifəni yerinə yetirib materialı işıqlandırdıq. Necə deyərlər, hər şey öz qayda qanunu ilə olanda daha gözəl olur. Seçkilərin də öz qaydası var. Gözəlliyini isə ayın 9-undan sonra hər kəs biləcək.